İstanbul'da keçirilən 3-cü Xəzər Forumu başa çatıb. Forumun sonuncu paneli Cənub Dəhlizi regional enerji resursları üçün əsas kəmər mövzusuna həsr edilib. BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gordon Birrell dünyadakı enerji tələbinin 40% artdığına diqqəti cəlb edərək, buna görə yeni enerji mənbələrinin istismara açılmasının vacibliyini vurğulayıb. It is indeed an exciting time for those of us in the energy industry. 2030-cu ildə Avropa enerji ehtiyaclarını dünyanın müxtəlif bölgələrindən idxal edə biləcək. Buna görə də Xəzər dənizi enerji mənbələri və buna paralel olaraq bölgədə Azərbaycan, Gürcüstan, Türkiyə əməkdaşlığı Avropa üçün son dərəcə önəmlidir. Şahdəniz yatağı bu bazara təbii qaz vermək üçün çox sərfəli mənbədir. Xəzərdə iki yeni platforma qurmuşuq. Yaxın gələcəkdə Xəzər dənizindən fərqli bazarlara təbii qaz göndərilməsində uğurlu nəticələr əldə edəcəyik. Bakı Tiflis Ceyhan layihəsində uğurlu əməkdaşlıq, TANAP və TAP layihələrinin də uğurla həyata keçiriləcəyinə ümidləri artırır. Bolqarıstan və Yunanistandan sonra Albaniya və İtaliyada Azərbaycan qazını ala biləcək. Many of the oil and gas fields around the world will decline. Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövnə Qabdullayev isə deyib ki, enerji nəqli sayəsində Azərbaycanın Avropa ilə əməkdaşlığının təməli Cənub Dəhlizi layihəsidir. Azərbaycanın atdığı adımların Avropa üçün böyük imkanlar vəd etdiyini deyən Rövnə Qabdullayev, 2025-ci ilə qədər Azərbaycanın tədarük edəcəyi qazın 40-50 milyard kubmetr olacağını açıqlayıb. Etdiyimiz bu başarılar Azərbaycan Avropanın etibarlı qaz təchizatçısı rolunda oynamağa hazır olduğunu bir daha göstərir. Və SOKAR Azərbaycan qazının Gürcüstan və Türkiyə vasitəsilə Avropanın 3 iç bazarını daşınmasında bir lokomotiv rol oynamağa planlaşdırılır. Bu Türkiyə və Avropa üçün alternativ təchizat mənbəyi yaradacaq, bölgə və Avropa bazarlarında rəqabəti artıracaq. Şu anda intensiv şəkildə yapılan işlərin amacı yaxın zamanda projenin son yatırım qərarını alınaraq 2014-cü ildən etibarən artıq fiziki, texniki işlərə başlamaqdır. TANAP Cənub Qaz Dəhlizinin əsas hissəsini təşkil edəcək. TANAP və TAP layihələrinin həyata keçirilməsindən sonra Azərbaycan qazının Avropa ixracatının sərhədləri aşaraq Avstriyaya qədər çatacaq. Bu fikri də SOKAR rəhbəri deyib. Azərbaycan geniş qaz imkanları, Güney Qaz Koridorunun yaradılması yönündə əldə etdiyimiz irəliləyiş göstərir ki, Avropa bazarlarına gətirəcəyimiz alternativ kaynaklar gələcəkdə İtaliya, Albaniya və Yunanistan bazarlarının sınırından aşacaqdır. Düşünürəm ki, yaxın gələcəkdə yeni təchizat kaynaklarının Güney Qaz Koridoru vasitəsilə Avropa bazarlarına çıxarılması üçün TAP-ın potensial genişlənməsi, aynı zamanda Bolqarıstan, Rumuniya və Bazarıstan ərazisindən Avstriya doğru ikinci bir istiqamətin açılması ilə Avropa qaz ixrac həcmi artacaqdır. Türkiyənin Enerji və Təbii Ehtiyatlar Naziri Taner Yıldız isə Avropa Birliyi ölkələrinin enerji təminatı və təhlükəsizliyi sayəsində Türkiyənin bir çox layihələr ortaya qoyduğunu xatırladı və TANAP-ın bu sayədə ən mühümlərdən biri olduğunu deyib. Siyasi fizibilitənin oluşduğu ve ekonomik fizibilitenin şu anda artık çalışmanın son noktalarına gelindiği bir ortamda bulunuyoruz. Nihai yatırım kararının alınmasıyla beraber Şahdeniz 2 konsorsiyumu işlerine başlamış olacak. İletiminde bir problem olacağını düşünmüyorum. Her ne kadar İtalyan meclisinde tartışılıyor olsa da sonunda akli selim bir şekliyle gerek Yunanistan'da gerekse İtalya'da bunu nihayete erdirecektir. Bu faydalı bir iştir, doğru bir projedir ve desteğini gerek siyasi gerekse teknik açıdan almaktadır. 3-cü Xəzər Forumunun sonunda mükafatlandırma və qala gecə keçirilib. Təşkilatçı və sponsorlara mükafatların təqdim olunmasının ardından forumun fəxri qonaqları Türkiyənin Enerji və Təbii Ehtiyatlar Naziri Taner Yıldız və Nəqliyyat Kommunikasiya və Dənizçiliyi Naziri Binali Yıldırım nitq söyləyiblər. Bunun ardınca Xəzər Forumunun müəyyənləşdirdiyi mükafatlar elan olunub. İlin dövlət adamı adına Azərbaycan Prezidenti İlham Əliyev layiq görülüb. Mükafatı Prezident Administrasiyası İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənova Taner Yıldız təqdim edib. İlin layihəsi Bakı-Tiflis-Qars dəmir yolu layihəsi elan olunub. Mükafatlar Binali Yıldırım, Azərbaycanın Nəqliyyat Naziri Ziya Məmmədov və Gürcüstanın İqtisadiyyat və Davamlı İnkişaf Nazirinin müavini Natya Mikaladzeyə təqdim olunub.
Xəzər İdman mükafatı Azərbaycan şahmatçısı Şəhriyar Məmmədyarova verilib. Xəzər sənət mükafatı isə Azərbaycan sənətçisi Tünzali Ağayevaya verilib. Sonda Türkiyədə çəkilmiş Qarabağ müharibəsindən bəhs edən Qafqaz filmindən fraqment nümayiş etdirilib. Film bədənində qəlbə gəzdirən bir insanın həyatından bəhs edir. Filmin yaradıcı heyətinə də mükafat təqdim olunub. Mükafatı millət vəkili Gəndirə Paşayeva təqdim edib. Səadət Məmmədova, Elvin Hacıəliyev, Nərmin Əhmədli, Yurt Xəbər.